Sumqayıtda avtomobillərin qanunsuz parklanması ilə əlaqədar şəhər polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən növbəti reyd keçirilib. Reyd zamanı Sumqayıt şəhərinin mərkəzi küçələrində və köməkçi yollarda piyadaların sərbəst hərəkətinə maneçilik yaradan və düzgün parklanmayan nəqliyyat vasitələri müəyyən edilib. Gün ərzində keçirilən reydlərdə 78 sürücü barəsində inzibati protokol tərtib edilib. Reyd zamanı həmçinin qanunsuz olaraq parklama xidməti təşkil edən şəxslər də müəyyən edilib. Bolurlar da inzibati məsuliyyətə cəlb olunublar. Eyni zamanda, profilaktik tədbir zamanı Sumqayıt şəhərində ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən şəxslər də müəyyən edilib. Sumqayıt şəhər polis idarəsinin və Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən ictimai nəqliyyatdan istifadə edən şəxslərlə izah edici söhbətlər aparılıb. Qeyd etdik ki, Sumqayıt şəhərində keçirilən sonuncu tədbir zamanı avtobuslarda maskadan istifadə etməyən yalnız polis əməkdaşlarını görən zaman sanitar qaydalara əməl edən Bunla da virusun yayılma riskini artıran şəxslərin müəyyən edilməsi üçün mülki geyimli polis əməkdaşları da xidmətə cəlb ediliblər. Nəticədə avtobuslarda tibbi maskadan istifadə etməyən 62 nəfər müəyyən edilib və barələrində inzibati protokol tərtib edilib.